Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dövlət Sərhəd Xidmətinin bugün səhər qəzaya uğramış hərbi helikopterinin qalıqları ərazidən götürülüb. APA-nın hadisə yerində olan müxbiri xəbər verir ki, ərazidə istintaq tədbirləri də davam etdirilir. Qeyd edək ki, noyabrın 30-da DSX-nin hərbi helikopteri Xızı rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları zamanı qəzaya uğrayıb. Qəza nəticəsində 14 hərbi qulluqçular həlak olub. Hadisə zamanı polkovnik leytenant Cəfərov Emin Məmmədoğlu və kapitan Ədilov Ramin Ramiz oğlu yaralanıb.